siz niyə müstifadə olan nəqabəsinin hərəkəti üçün nəzər tutmuş zorağa daxil olursunuz? Mən markədə mal verəm. Dəyənə bilməzsiniz buradan, cənab sürücü. Zəhmət olmasa sənədlərinizi təqdim edin. Sizə müstifadə olan nəqab vasitələrinin hərəkət zorağını bildirən 5.9 yol nişanı var. Həmin nişanın tələbinə əsasən siz nə bu zorağa daxil ola bilərsiniz, nə də burada dəyənə bilməzsiniz. Siz niyə müstifadə olan nəqab vasitələrinin dayanacaq meydançasına daxil olursunuz? Bilmədim, ona görə sürdüm ora. Mən adam götürürəm, məndən davan gəlir, mən deyir gözləyirəm. Sizə müstifadə olan nəqab vasitələrinin dayanacaq meydançasını göstərir. Siz həmin nişanlanma xəttinə 15 metr yaxınlıqda dayanmazsınız, siz isə onun üzərində dayanmışsınız. Bilirdiniz burada dayama durma qadar? Bəli, bilirdim. Saxlamış. 5 var idi, xanımın 5-i vardı, ona görə məcbur qaldım. Velosiped və avtobus zolaqlarında eyni zamanda dayanma durmanın qadağan olduğu ərazilərdə nəzarət profilaktik tədbirlər davam edir. Bəzi sürücülər avtobus və velosiped zolağına daxil olmaqla, eləcə də həmin zolaqda saxlamaqla qeyd etdiyim nəqliyyat vasitələrinin hərəkətinə maneə yaradırlar ki, bu yol verilməzdir və öz növbəsində inzibati məsuliyyət yaradır. Odur ki, sürücülərdən xahiş edirik ki, qaydalara ciddi şəkildə riayət etsinlər, öz hərəkət və hərəkətsizliyi ilə sıxlıqların yaranmasına şərait yaranmasınlar. Bu cür qanun pozan sürücülər inzibati xətalar məcəlləsi ilə 40 manat məbləğində cərimə olunurlar. Eləcə də həmin zolaqlarda dayananlar, dayanma durma qaydalarına riayət etməyənlər 20 manatın məbləğində cərimələnirlər. Aparılan nəzarət profilaktik tədbirlər dövlət yol polisi əməkdaşları ilə yanaşı xüsusi texnikalarla da qeyd alınır. Nuray Mustafa, Əmir Əziz Mirəlioğlu, Astavi Xəbər.